Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. La yanalu Allahu luhumuha ve la dimauha ve lakin yanaluhu takva minkum. Kedalike sahharaha lekum litukabbirullaha ala ma hadakum. Ve beşşiril muhsinin. Sadakallahu aliyyul azim. Aziz mümin kardeş ve bazılar, hamınızı selamlayıram. Allah'a yakınlaşma hakkında istedim bir söhbet edeyim. Geleceği hadisleri okuyandan önce okuduğum ayağını tercüm edeyim. Hac Suresinin 37. ayası. Allah Teala Hac Suresinin 37. ayasında buyuruyor ki لَنْ يَنَلُ اللّٰهَ لُهُمْهَا وَلَا دِمَاهُ. Allah Teala sizden istemir, gözlemir, Allah'a çatmır sizin kestiğiniz heyvanların etleri ve kanları. Yani Allah'ın maddi şeylere ihtiyacı yoktur. Pes ne için bizlere tapşırır ve bizlerden gözlüyor ki inşallah biz de Kurban Bayramında kurban kesek ve Allah'a yakınlaşmak sebep olan əməli yerinə yetirək. Allah Teala özü izah edir ayədə ki وَلَكِنْ يَنَالُهُ تَقْوَ مِنْكُمْ. Allah Teala istəyir ki bizdən təqvalı olduğumuzu görə, bizlərin özlərimizə göstərə ki siz nə qədər Allahın əmirlərinə və tapşırıqlarına əhəmiyyəti yanaşırsınız. لِتُكَبِّرُ اللّٰهَ عَلَى مَا هَدَاكُمْ. Və Allahın təqvasını göstərmək istəyir özünüzə, eyni zamanda da özünüzə göstərmək istəyir ki siz Allahın buyurduqlarını nə qədər əzəmətli sayırsınız. Allah'ın istəklərinə qədər diqqət edirsiniz. Və bəşiril muhsinin. Və buyurur Allah Teala ki, kəsdiyiniz heyvanlardan Allah yolunda ihsan eləsəz, Peyğəmbər onlara müjdə verilən ki, ihsan elədiyinə görə onları inşallah cəzətdə böyük mükafatlar gözləyir. Qurban kəsmək Allaha yaxınlaşmaq səbəbidir. Qurban kəsmək Allahın razılığını qazanmaq səbəbidir. Qurban kəsmək insanları, kasıbları, möhtəcləri, ehtiyacları razı salmaq və onları sevindirmək səbəbidir ki, səbəb olan insanın inşallah duaları, əməlləri qəbul olsun, bəlaları həyatından uzaqlaşsın. Allaha yaxınlaşmaq üçün bir neçə əməllər vardır. Ən öncəsi Allah yolunda qurban kəsib kasıblara paylamaqdır. Və bilək ki, hər yerdə nə xeyir iş görsək, Allah Teala onu bizdən görür və bizlərdən qəbul edir. Bizə ki, özü Hədis Sürəsinin 4. ayasında buyurur ki, وَهُوَ مَعْكُمْ اَيْنَ مَعْكُمْتُ. Yəni Allah Teala sizinlədir, hər hara gitsəz, hər harada nə iş görsəz, Allah sizə nəzarət edir əməllərinizə, həm elədiyinizə, həm də niyyətlərinizə Allah özü dəyər verir, inşallah əvəzində verəcək dünyada və axirətdə. Allaha yaxınlaşmaq üçün ikinci əməl olaraq yenə də Quran ayəsindən gətirim. Halimlər Sözünün 31. ayəsində Allah Teala buyurur ki, Peyğəmbər ümmətinə çatdırılan ki, Bismillahirrahmanirrahim, in kuntum tuhibbun Allah. Əgər siz sadə Allaha sevginizi göstərərsiniz və Allahın sevgisini qazanasınız, fəttəbiyunu, Peyğəmbərə tabi olun. Tabi deyəndə təkcə sözlərinə qulaq asmaq kifayət edilməz. Peyğəmbər kimi yaşamağa çalışın. Yəni təkcə ibadətlərə əhəmiyyət verməyin. Peyğəmbər kimi haramlardan çəkinin. Peyğəmbər yaşadığı tərzdə yaşayın. İsrafdan uzaq durun. Başqalarına pislik eləməkdən uzaq durun. Yuhibbukumullah. Əgər Peyğəmbərə tabi olub, Peyğəmbərin sünnəti ilə yaşasaz, yuhibbukumullah. Allah da sizi sevər. Allah da sizi qəbul edər. Allah da sizi özünə yaxın edər. Bəs ikinci yol budur ki, insan Allaha yaxınlaşması, gərək Peyğəmbərin həyat tərzini özünə ölçü qərar versin. İkincisi buydu. Üçüncüsü budur ki, Peyğəmbərin hədisi. Peyğəmbər buyurur ki, istəyirsiniz Allaha yaxınlaşasınız, Allahın razılığını qazanasınız, ibadətlərinizə çox diqqətli, yəni diqqətli olub və əhəmiyyətli yanaşın. Heç vaxtı ibadətləri ikinci dərəcəni qoymayın. Buyurur ki, ən sevdiyi sahabələrdən biri olan Əbu Zərə ki, Ya Əbu Zər, ubudullah ki, ənna tərə. Əbu Zər elə namaz qılınan, elə ibadət elədiyinə, elə əməllər yerinə yetirilən ki, elə bil Allahı görürsən. Allahı görmək mümkündür. Çünki Quranda Allah Teala buyurur ki, lən tərani, ya Musa. Allahı görə bilməzsiniz, ey Musa. Amma necə ki, burada insana məcazdır, insana göstərir ki, bunu ki, necə ki, insan başqalarını görəndə utanır günah eləməyə, başqalarını görəndə özünü yığışdırır iş görəndə, deyir, Allahı bu üzrə təsəvvür edin ki, Allah sizin yanınıza, sizin əməlinizə dəyər verir. Rukunuza, səcdənizə, qiyamınıza, zikrinizə, Allah yanınıza görür sizi və dəyərləndirir əməllərinizi. Deyir, ey Əbu Zər, fəin kuntə lə tərah. Sən onu görmürsən də belə, düzdür ki, görmürük biz Allah. Çünki Allah cisim deyil. Amma əgər insanın imanı çox uca mərtəbəyə çatsa, bilsə ki, hər əməlini Allah nəzarət edir, ibadətlərini günü-gündən keyfiyyətini qaldırar yuxarı. Yəni namazlarında zikirlərini düzəldər və mənalarına diqqət edir.
Ey avaza dikkat elə, sən Allahı görmürsən, amma bilirlən ki, fəinnahu yarak. Allah Teala səni görür, ey avazar. Çünkü Allah Teala heç kəsdən qəflətdə döyük, hər kəsin əməllə nəzarət edir və dəyər verir qiyamət gündə heç kimin də əməllə zərrə qədər zülüm eləyən döyük. Allah ədalətli və hətta mərhəməti o qədər yuxarıdır ki, ədalətindən çox yuxarı həddində əvəz verəcək. Üç əməli dedim ki, Allaha yaxınlaşmaq üçün bu üç əmələ inşallah yaxınlaşaq və onlardan istifadə edək. Dördüncü hədisi, dördüncü əməli də deyim, Səvabül Əmal kitabında Allah Teala qudsi hədisdə vurur. Hazreti Musa'ya ki, ey Musa, istəyirsən və sənə tabi olanlar, sənin yolunda olanlar istəsələr ki, Allaha yaxınlaşıb, Allaha razını qazansınlar, diqqət eləsin onlar ki, مَا يَتَقَرَّبُ اِلَيَّ الْمُتَقَرِّبُونَ بِمِسْلِ الْبُقَامِ خَشِيَتِ Allah'a insana daha tez yaxınlaşdıran əməllərdən dördüncüsü də budur ki, insan günahına görə ağlaya, tövbə eləyə. Bilirsiniz və bilirsiniz ki, insan savab iş görəndə Allah tez onun savabını əməl dəftərinə yazır. Amma hədislər buyururlar ki, insan günah eləyəndə, qəflətə düşəndə, şeytana allananda Allah günahını tez ona yazmır. Fürsət verir ki, bəlkə tövbə elə. Hətta bəzi hədisdə var ki, 7 saat insana fürsət verir ki, günahına tövbə eləsin. Burada da bu hədisdə də vurur ki, Allah Musaya vurur ki, ey mənim bəndəm, ya bir nəfər günahına tövbə eləsə və günahına görə peşman olub ağlasa, Allaha daha tez yaxınlaşar, peşmançılığını ifadə eləsə. Bildirər ki, Allaha acizdir, günahkar oldu, günah eləyib, çünki acizliyindən günah eləyibdir. Allah da mərhəmət inşallah ondan əsir gəməz. Bu dördüncü əməlimiz, beşinci əməl dediyim inşallah sözümü yekunlaşdıraq. Allaha yaxınlaşdıran və Allahın razılığını qazandıran əməllərdən də beşincisi budur ki, İmam Musa Kazım əleyhissalam. Peyğəmbərin əsli və Peyğəmbərin balası olan 7-ci imam buyurur ki, Əfsəlu ma yətəqarrab bihi əl-əbdu ilə Allah. Allaha yaxınlaşdıran əməllərdən 3 dənəsi çox əhəmiyyətlidir. 3 dənəsi davamlı diqqət eləmək lazımdır. Yəni insan məsələn nədir? Ola bilər bəzi əməli eləyə, bir dəfə eləyə Allaha yaxınlaşa. İldə bir dəfə qurbanlıq edirsən. O bir dəfə lazımdır. Qurbanlıq kəssən deyirsən ki, ilahi, mənə vacib deyil amma eləyirəm. Bu Allaha razılığına və Allaha yaxınlaşma səbəbidir. Amma il boyu bəzi əməllərə baxıb onları tez-tez eləmək lazımdır. Hətta bəzən vacib olur insana. Hansıdır? Bədə mərifəti buyurur ki, Allahı tanıyandan sonra 3 dənə əmələ diqqət elə. Bihi əs-salatı, hər gün namaz qılmaq. Yəni insan günahkarda qəflətə düşə və şeytan allana bilər. Namazın qəzə getdi, oyanan kimi tez qəzanı yerinə yetir. Qoyma yığılsın. Çalış birinci qəzə eləməkdən. Amma elədin daha borçlu qalma Allaha. Ya da başqalarından qorxub borcunu tez qaytarırsan, Allaha da borçlarını tez qaytarırsan. Çünki Allah sənə hər cür niməti verirsə də onun qarşısında bəzi tapşırıqlar da var. İnşallah ki, Allaha yaxınlaşmaq istəsək, birinci əs-salatı namaza əhəmiyyət yaraşmaq lazımdır. Və bir valideyn yaxınlarına, sevdiklərinə, xüsusən də ata-anaya çalışırlar ki, ehtiyacı olduğu vaxtı onlara maddi və mənəvi dəstək vericini. Özün eləyə bilsən, özün eləyə bilməsən şərait düzəld. Onda Allahın sevdiyi və Allahın diqqətini özünə cəlb eləmiş olarsan. Və tərkül həsədi və ucub. Üçüncü məsələ, birinci ibadət idi, ikincisi qohumların yaxınlarına diqqət edir. Üçüncüsü isə özün şəxsi əxlaq rəftardır. O da budur ki, buyurur, وَتَرْكُ الْحَسَدُ وَلَا اُجْبُ İnsan gələ il boyu hər günündə buna diqqət edir ki, وَالْحَسَدُ Heç kimə paxıl olmaya. Məsələn, filan kəsdə, mömin qardaşında, müsəlman qardaşında o imkan var, səndə yoxdur. Arzu elə gələn ki, inşallah onda olduğu kimi səndə də olsun. Buna deyilə qibdə gözəl bir şey. Amma həsəd odur ki, məndə yoxdur, onda da olmasın. Bu məhv elər insanı. Bu insanın niyyətini xarab edər və niyyət xarab olsa da insan Allahın sevdiyi və Allaha yaxınlaşan bəndələrdən ola bilməz. Və buyurur ki, həl-həsədu vəl-əcub İnsanı Allahdan uzaqlaşdıran iki dənə pis əxlaq var. Paxıllıq vəl-əcub. Ucub nədir? Özünü bəyənmək, özünü hamıdan üstün görmək. Yəni, məsələn, biraz namaz qılıbdır, deyir, məndən başqa heç kim bu cürə namaz qılmaz ki. Elə bu cür riyakarlıq elədin, özünü bəyəndin, ibadətin xarab oldu. Məsələn, bir nəfərin əlini tutdun, dəstək elədin, birinə məsələn bir gün kömək edibsən, hey başına qalxırsan. Yəni bu da düz şeydir. Düzdür, qarşı tərəfin borcudur, əxlaqı, tapşırıqdır İslamın ona ki, yəni kimsə sənə yaxşılıq elədi, onu dəyərləndirməlisən.
onu yaddan çıxartmamasan. Amma sən ki, kimisə də dəstək elədin, ona kömək oldun, gələk özünü böyük saymayasan. Çünki Allah sana bu qədər neymətlər veribdir, heç vaxtı sənə başına qalxmaz, sən heç vaxt nədir, kiçik görməz. Allahın neymətləri xatırlatması düzdür, çünki istəyirsən şükürün artsın. Amma Allah insanları təhqir eləmək üçün xatırlatmır. İnsanlarda təəssüf olsun ki, bu xüsusiyyət var ki, üzüb. Yəni, özünü böyük görür və bəzən də kimsə təhqir eləmək üçün, kimsə özünü aşağı göstərmək üçün özünü məsələn də illədikləri dilə gətirir. İnşallah bu 4 dənə, 5 dənə ayələrə və hədislərə diqqət edərik. Allahdan istəyərik ki, inşallah Allah bizə kömək eləsin ki, ona yaxınlaşa və onun sevdiyi və onun razı olduğu bəndələrdən olarıq. Bununla sözümü yekunlaşdırıram, hamımıza duasıyam, gələn görüşlərə dək. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.